Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə sulu badımcan yeməyi bişirəcəyik. Bəziləriniz badımcandan xoşu gəlmir, bəziləriniz istiotdan xoşu gəlmir. Amma bunların hamısını bir yerdə qarışdıranda, bişirəndə çox ləzzətli bir yemək alınır. Baxın, bu cürə dombul-dombul, topuş-topuş badımcanlardan istifadə eləyəcəyəm. İki dənəsi mənim ailəmə kifayət eləyəcək və bir biberdən istifadə eləyirəm. İki diş sarımsaq, bir soğan, 2 pomidor və bir azacıq reyhan. Əlbəttə ki, təkcə bununla keçinmirik. Bura əlavə bizə ət də lazımdır. Diyetdə sizsə mal ətindən, dana ətindən istifadə edirik. Yox, diyetdə deyilsizsə qoyun ətindən də istifadə edə bilərsiniz. Bu soğan böyüdü, mən onun yarısını işlədəcəyim. Badımcanın siftə bu yaşıl yarpaqlarını kəsirik, onlar bizə lazım deyil. Çoxlarınız deyirsiniz ki, bizim badımcanla heç aramız yoxdur. Nə olar, olsun da, ətini çox eləyin, pomidorunu çox eləyin. Bəziləriniz deyirsiniz ki, mən istiot yiyə bilmirəm. Baxın, bu halda badımcanı təmizlədik, indi isə bunu qəşəcə dilim-dilim kəsirik. Belə yelpazə kimi də, yelpinç kimi. Haradasa 1 santimetrə yaxın, 1 santimetrdən az da olsa daha yaxşı olur və belə səliqə ilə bunu kəsəndən sonra aralayırsınız. Deməli, axıra qədər kəsməyin ki, o dağılmasın və arasına çoxlu-çoxlu duz səpmək lazımdır. Bilirsiniz ki, badımcan acı olur, onun acılığını çıxartmağa isə bizə duz kömək eləyir. Duzu səpirik. Hər iki deməli, kəsdiyim badımcanın arasına səpəcəyəm və qoyacaqam qalsın o vaxta qədər ki, mən nə bilim, soğanı soyacaqam, pomidoru doğrayacaqam, hazırlıq işlərimi görənə qədər orada qalacaq. Bu da harada bir 20 dəqiqə, yarım saat çəkər. Çox vaxtınız varsa daha yaxşı. Və qəşəcə bunu belə sıxın, duz elə bil ki, yapışır onun. Çox duz tökməkdən qorxmayın, onsuz onu sonra yuyuruq. İndi isə ətə keçirəm. Əti hazırlamaq üçün çəkilmiş ətdən istifadə edirsiniz. Əlbəttə ki, çünki burada doğranmış ət heç necə deyim, bişməyə də bilər və sizi narahat eləyə bilər, belə deyim. Ətiniz 2 dəfə çəkilsə daha yaxşı olar. Bir dəfə də çəkə bilərsiniz. O sizə baxır. Reyhanı doğradım, buraya əlavə edirəm. Soğanı isə doğramıram. Soğanı rəndədən keçirdib suyunu sıxıram. Çünki bura soğan əlavə eləməyəcəm. Ancaq mənə soğanın suyu lazımdır və 2 diş sarımsağı çəkdim rəndədən, onu da əlavə elədim. İndi duz, istiot, zövqünüzə görə kim acı istəyir, qırmızı istiot da əlavə eləyə bilər, qırmızı şirin istiot da əlavə eləyə bilər. Duzunu biraz çox eləyin, çünki sulu olacaq, badımcanın suyunu bıraxacaq. Pomidorda, istiotda isə duz yoxdur. Gördüyünüz kimi sarı kök əlavə elədim. Sarı kök oynaqlarınızın iltihab prosesini necə deyim, yüngülləşdirir. Ümumiyyətlə, oynaqların ən birinci dərmanı deyək sarı kökdür. Sarı kökdən bacardığınız qədər xörəklərinizdə, şirniyyatlarınızda istifadə edin. Əlbəttə, ona allergiyanız yoxdursa. Çünki indi insanların çox şey allergiyası var. Və bunu qəşəcə yoğurmaq lazımdır. Yoğurun o vaxta qədər ki, belə balaca-balaca küftələr eləyin, sonra basın üstünə ki, sizin o yelpazənizin arasına doldura biləsiniz. Bişirmək üçün belə kulokdan paketdən istifadə edirəm. Toyuq qızartmaq üçün istifadə olunan paketlərdən bilirsiniz, indi supermarketlərdə satılır. Yoxdursa, kağızdan istifadə edə bilərsiniz. Kağız əlbəttə ki, soba üçün olan kağızdır. İndi mən qəşək-qəşək badımcanları yudum, sıxdım və içini doldurmağa başlayacağım. Əgər o nə kağız, nə falqa, nə o paketlərdən yoxdursa, adicə dərin tavaya qoyun və ağzına qapaq qoyarsınız. İndi bir ət, bir pomidor, bir istiot. Bunları bir-bir yerləşdiririk həmin bu yelpazəmizin arasına, yelpincimizin arasına, belə deyim. Pomidorun da qalınlığı ardasa 1 cm, istiotun da qalınlığı 1 cm, hətta
Siz belə də eləyə bilərsiniz. O istiyotun boş yerinə də ət doldurub ora qoya bilərsiniz. Yəni çox ətli istəyirsiniz. Bir də əgər barmaqlarınızı yemək istəyirsinizsə, onda bunu tamamilə yağlı qoyun ətindən eləyin və onda görərsiniz ki, nə qədər ləzzətli olacaq. Mən isə həm sulu, həm yüngül, həm də uşaqlarımın və özümün yeyə biləcəyim bir diyet yeməyi deyim sizə. Sulu, ləzzətli, bir azacıq elə bil ki, badımcanla ətin qarışığının tamı. Adətən bizə nəyi xatırladır? Badımcan dolmasını. Onu xatırladan bir yemək hazırladım. Üzərinə 2 qaşıq duru yağ əlavə eləyirəm. Çünki mənim ətim tamamilə yağsız idi. İçində heç 1 qram da yağı yox idi. Və paketimin ağzını bağlayıb 200 dərəcəlik sobaya qoyacağım. Hardasa bir saat bu orada bişəcək. Pişəndən sonra hazırını sizə göstərəcəyəm. Siz isə sobanız yoxdursa fikir eləməyin onu. Sobanın üstündə də tavada ağzı bağlı vamla qoyub pişirə bilərsiniz. Bir azacıq bəlkə o elə bil ki özünü salacaq, bu cürə qalmayacaq. Amma ki ola bilsin belə də qalsın. Yenə də onu doldurmağınıza baxır. Əgər içi rahatça doldurulubsa o çox gözəl belə qalacaq. Mən paketi onun içindən dartıb çıxartdım, ağzını açdım, belə qırağından tutdum və o elə sürüşdü, özü düşdü ora. Bu cürə bir xörək alındı. İndi inşallah oturub masada bunu sağlığına yiyəcəyik. Gördüyünüz kimi suludur, yağı lap azdı üzündə görürsünüz, bir iki dənə üzür. Badımcanın bir azacıq tumu var, çalışın tumsuzunu alın. İndi mənə beləsi qismət oldu. Məndən bu qədər. Sizə uzun ömür, can sağlığı, cibiniz dolu, süfrəniz bərəkətli olsun. Videonu paylaşın. Videoya baxdığınız üçün sizə təşəkkür edirəm və can sağlığı, uzun ömür arzulayıram. Hələlik bu qədər. Xudahafiz. Sizi yenə gözləyəcəyəm.